Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirini əsas məsələ tokşousu davam etdirir. Bilirik ki, Azərbaycan paytaxtında dünəndən çox mühüm tədbir keçirilir. Qoşulma hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşü. Əlbəttə bu tədbirə böyük diqqət var. Nəyə görə? Çünki tədbir çərçivəsində müasir dünyanın mühüm çağırışları əslində müzakirə mövzusuna çevrilib. Dünən ölkəmizin rəhbəri Prezident İlham Əliyev həmin tədbirdə çıxış etdi və həmin problemlər haqqında geniş danışdı dövlətimizin rəhbəri. Müasir dövrün ən ciddi problemlərindən biri təəssüf ki, neokolonializm, yəni müasir yeni müstəmləkəçilik meyilləri, siyasəti və faktıdır ki, əslində bu bütün dünya üçün utanc verici bir faktordur desək, təbii ki, yanılmarıq. Nəyə görə? Əslində bu kolonializm nə deməkdir? Kolonializm xalqların istismarı, ölkələrin istismarı deməkdir. Və new sözünü də bura əlavə edib, açıq-aşkar yeni bir metodlarla həmin xalqların, regionların, bölgələrin istismarını biz bir fakt kimi vurğulaya bilərik. Təəssüf ki, böyük ölkələrin, xüsusilə də Fransanın timsalında bu fakt qabarıq şəkildə özünü göstərir. Fransa bu gün də Afrikada o cümlədən Dutchomer adlandırdığı, yəni dəniz ötəsi özünün koloniyalarını, xalqları, bax orada istismar siyasətini bu gün də Fransa davam etdirir. Ona görə də Azərbaycanın məhz bu qoşulma hərəkatının bu tədbiri çərçivəsində xüsusi bir beynəlxalq münasibətlərin təhlili mərkəzinin təşəbbüsü ilə tədbir keçirməsinin, özdə tədbirin adına diqqət edin, The Complete Elimination of Colonialism, yəni kolonializmin tamamilə ləğv edilməsi mövzusundakı tədbiri böyük əhəmiyyətə malikdir, tədbirə maraq böyükdür. Elə həmin Fransadan bu tədbirdə geniş bir nümayəndə heyəti iştirak edir, əlbəttə ki, istismara məruz qalan bölgələrin təmsilçiləridir. Onlardan ikisi bugün əsas məsələnin qonaqlarıdır. Kimlərdir? Əziz tamaşaçılar, sizə xatırladım. Rok Vamiton, Yeni Kaledoniya parlamentinin sədri və Emmanuel Argo, o Afrika Mündüz şəbəkəsinin prezidentidir. Bu şəbəkə dünya üzrə çox geniş yayılıb, 30-dan artıq dövlətdə təmsilçilikləri var, nüfuzlu şəxslər onun üzvləridir. Proqramdan öncə cənab Argo ilə söhbətimizdə bu faktı bizim üçün xatırlatdı. O, eyni zamanda diplomatiya cəmiyyəti qeyri-hökumət təşkilatının da üzvüdür. Həmçinin Negro Evolution adlanan konsepsiyanın da müəllifidir. Düşünürəm ki, hər iki qonağımızla söhbətimiz maraqlı alınacaq. Ona görə də gəlin onları salamlayaq. Monsieur le Président du Parlement, cənab parlament sədri, sizi salamlayıram və verilişimizdə iştiraka görə təşəkkür edirəm. Merci. Və əlbəttə Emmanuel Argon da salamlayırıq. Merci beaucoup Monsieur Argo. Cənab Argo, çox sağ olun. Plaisir de vous voir dans cette émission. Soyez les bienvenus. Təmsil etdiyim təsisat adından sizə təşəkkür edirəm. Bu qeyri-hökumət diplomatiya şəbəkəsidir. Et aussi je me permets d'anticiper en remerciant le président. Mən həmçinin Azərbaycan prezidenti cənab İlham Əliyevə də dünənki çıxışına görə təşəkkür edirəm. Bu mənim üçün xoş sürpriz oldu. Cənab prezident mənim ölkəm Fransa barədə danışdı. Təbii ki, dünyada heç nə ideal deyil, lakin düzəldilməsi mümkündür. Voilà. OK. Bien sûr, je vous poserai des questions. Sizinlə bu barədə birazdan danışacağam, amma indi icazənizlə cənab Vamitana müraciət edirəm. Je voudrais commencer avec monsieur Vamiton. Monsieur cənab Vamiton, sizin bu neokolonializmin ləğvinə dair vacib konfransdakı çıxışınızı diqqət edilmədim. Siz çıxışınızda Fransanın neokolonializm siyasətini açıq-aşkar tənqid etdiniz. Qeyd etdiniz ki, Fransa ölkənizi 100 ildən çoxdur işğal edib. Fransa sizin vətəninizdə nələr törədib? Fransanın siyasətindən narazılıqlarınızı qeyd edərdiniz. De cette politique française. Eh bien, tout simplement, je voudrais tout d'abord remercier. Çıxışıma başlamazdan əvvəl Azərbaycan televiziyasına təşəkkür edirəm. Azərbaycan rəhbərliyini və Azərbaycan xalqını salamlayıram. Mən Fransanın digər ərazilərdə, o cümlədən Yeni Kaledoniyadakı siyasətindən narazıyam. Parole donc pour l'opinion et les auditeurs
Kaledonya BMT'nin siyahısında 1986. ildən etibarən müstəmləkə ölkə siyahısındadır. Kaledonya BMT'nin siyahısında 1986. ildən etibarən müstəmləkə ölkə siyahısındadır. Biz Fransanın siyasetinden narazıyıq. BMT bu mövzuda çox sayda qətnamə qəbul etsə də Fransa əməl etmir. Səbəb sadədir. Fransa Sakit Okean regionundan çıxmaq niyyətində deyil. Bundan başqa bizim siyasi mərkəzimiz Okeaniyaya yerləşdirilib. Nous ne sommes pas satisfaits de la façon dont la France mène sa décolonisation en Nouvelle-Calédonie du fait que c'est une obligation au regard de l'application de la charte de décolonisation de 1960. Biz Asya Sakit Okean regionuna aidik. Büyük güçler bir taraftan Amerika Birleşmiş Ştatları, diğer taraftan da Çin regionda iş aparır. Biz bu iki beynəlxalq gücün mərkəzindeyik. Fransa da General de Gaulle'un vaxtından burada mövcudluğunu ve nüfuzunu devam ettirmek, proseslerde iştirak etmek istiyor. Yeni Kaledonya 160 il əvvəl müstəmləkəyə çevrilib. Notre zone, c'est-à-dire nous sommes en Océanie, nous sommes dans le Pacifique. Et nous sommes dans cet ensemble océanien, Asie-Pacifique. Donc le centre du monde s'est déplacé là, avec les différentes stratégies qui sont menées par les différentes grandes puissances, dont les États-Unis d'un côté, la Chine de l'autre. Polineziyada isə müstəmləkəçilik tarixi 200 ili keçir. Fransa bu zonanı tərk etməyib, çünki bura çox əhəmiyyətli ərazidir. Fransa burada beynəlxalq öhdəliklərinə əməl etmək yerinə bizi buradan silib atmaq istəyir. Buranı əhalisizləşdirir. Alors je voudrais poser la question bien sûr sur ce référendum aussi. Dans la télévision, dans les mass media, nous avons. Mən bu referendum məsələsinə birazdan qayıdacağam. Kütləvi informasiya vasitələrində bu referendum barədə məlumat eşitmişik. Nəticəyə görə əhali referendumda Fransanın tərkibində qalmağa üstünlük verdi. Kaledoni, ils sont faveur pour la France. Donc c'est-à-dire de rester comme une région de la France. Alors si c'est comme ça bien sûr maraqlıdır ki əhali nə üçün narazı olduğu ölkəni Fransanın tərkibində qalmağa səs verdi. Siz bayaq konfransın gedişində bildirdiniz ki, seçkinin nəticələri saxtalaşdırılıb. Söhbət konkret nədən gedir? Dans une région de ce pays qui s'appelle la France. Vous avez utilisé une phrase pendant votre discours dans cette conférence internationale. Vous avez souligné que on a fait la falsification, c'est ça? Il s'agit de quoi? Il s'agit tout simplement d'une seule chose que je vais être clair là-dessus, c'est que qui a le droit de demander l'indépendance de la Nouvelle-Calédonie? Ce sont d'abord les gens du pays. Sadəcə olaraq bir məsələdən söhbət gedir. Müstəqilliyi istəyən elə xalqdır, bizik. Biz 3000 ildir buradayıq və 160 ildir müstəqillik istəyirik. Mais leur politique a été mise en place à l'époque. Donc ils ont fait venir donc des milliers de bagnards chez nous en Nouvelle-Calédonie. Ensuite ils ont créé tout un flux de population. Fransa bura kənarda müxtəlif xalqların axınını təşkil etdi və biz azlıqda qaldıq. Lakin 60-cı illərdə milli şüur oyanarkən eyni hadisə Afrikada da baş verdi və biz də ayıldıq və müstəqillik tələb etməyə başladıq. Les pays africains aussi ont commencé à émerger, les pays qui ont été colonisés en Asie, etc. Ben aussi nous sommes réveillés à ce moment-là. Biz o zaman sadece üstün idik ve Fransa migrasiya prosesini sürətləndirdi. Sonra ne baş verdi? Vətənin müstəqilliyinə yalnız biz səs verdik. Fransa bu əraziyə çox sayda işçi migrant cəlb etdi. Çünki dünyanın ikinci nikel ve kobalt yatakları burada yerleşir. İstər ikinci dünya müharibəsi, istərsə də Yaponiya, Vietnam ve diğer ərazilərdən gətirilən migrantlar kanak xalqını küncə sıxışdırdılar. C'est pas les autres, puisque les autres sont arrivés. Les autres, vous voulez dire que les. Yani siz gelmelerin iştirak etmediği referandum teklif edirsiniz. Les autres qui ont fait que la France a fait venir des pays avoisinants. Bu onsuz da əvvəllər belə idi. Onların səs vermə hüququ yox idi. Fransa hər şeyi dəyişdi. Biz də səs vermə hüququnu onlarla bölüşməli olduq. De guerre mondiale du Japon, ils ont fait venir d'Indonésie, ils ont fait venir du Vietnam, etc.
Birinci və üçüncü referendumlar təxminən oxşar nəticələr verdi. Çünki səs vermədə qanaqlar iştirak etmişdilər. İkincidə cəmi 47% müstəqilliyə səs vermişdi. Sonradan koronavirus pandemiyası başladı və biz normal şərtlərdə səs vermə keçirə bilmədik. Alors, ce qui s'est passé pour le troisième référendum, le premier et le deuxième référendum, on était presque à égalité. Lorsque nous avons participé, nous, enfin, le peuple kanak, je parle, le deuxième aussi, on était arrivé à 47%. Biz prezident Macron başta olmaqla Fransa rəhbərliyindən bu referendumun normal sanitar şərait yaranana dək təxirə salmağı xahiş etdik. Lakin bizim xahişimiz rədd edildi və çoxumuz bu səbəbdən referendumda iştirak edə bilmədik. Səs vermə hüququ olanların 55% səs vermədə iştirak edə bilmədi. 55%? Yəni siz deyirsiniz ki, hökumət sanitar vəziyyətdən istifadə edərək yerli xalqın səs vermədə iştirak etməməsinə şərait yaratmak istəyirdi. N'a pas fait partie dans cette... Voilà. Ils ont, alors c'est exactement ce que vous dites là. Eynən, tamamilə doğru dediniz. Doğrudur, bizə referendum təşkil etmək səlahiyyəti verilsə də, biz onu normal şəraitdə təşkil edə bilmədik. Nəticədə cəmi 46% müstəqilliyə səs verdi. Donc ils ont fait 97% de oui. Mais c'est un oui qui ne règle pas la question de la Nouvelle-Calédonie, voilà. J'aurais une autre question pour vous, bien sûr, mais un petit peu après, d'accord? Size bir sual da ünvanlayacağım, ama birazdan. Cənab Vamitan öz vətəninin problemlərinə toxundu və Fransa Prezidenti Macronun da adını çəkdi. Bu günlərdə gördük ki, Cənab Macron başqa ölkələrə məsləhət verməyi xoşlayır. Dans ces jours, dans ces grands jours, Monsieur Macron, il aime beaucoup de donner. Ne yetmek, necə yaşamaq və s. barədə. Peuple, comment ils doivent organiser, s'organiser, comment ils doivent vivre, alors choisir leur. Bir Azərbaycanlı jurnalist kimi məni bu sual maraqlandırır. Nə üçün Macron öz vətəndaşları üçün Fransada? Mais pourquoi, comme un journaliste azerbaïdjanais, je voudrais poser cette question à vous. Ve diğer ərazilərdə normal həyat şəraiti yaratmış. Il ne crée pas une condition vivable pour ses citoyens propres, par exemple. Bu sualla sizə müraciət edə bilərəmmi? Les autres régions de la France. Je peux poser cette question, non? C'est oui, juste de poser. Très volontiers. Alors, allez-y. Très volontiers. Je crois qu'il y a deux réponses. Əlbəttə, tam sərbəst şəkildə. Sizin sualınıza iki cavab var. Siz dediniz ki, başqalarına məsləhət verilir. Moi, je pense que quand on est disons on est né noir à vie, on est un africain. Et je pense que d'aller Afrikada, Antildə və digər yerlərdə yaşayanlara məsləhət vermədən əvvəl həmin xalqların necə yaşadığını bilmək lazımdır. Mən prezidentin səlahiyyətlərinə, vəzifəsinə hörmət edirəm, lakin düşünürəm ki, müəyyən təcrübəsi olan adamlara da qulaq asmaq lazımdır. Il se passe que je respecte la fonction du président de la République, il est mon président de la République, je n'ai qu'une nationalité pour l'instant. Donc mais je pense qu'il devrait aussi s'inspirer de gens qui ont une certaine expérience. La problématique française actuellement, c'est que vous avez Fransa'da müasir problematika budur ki, həyatı boyu işləməyən adamlar bizi idarə edirlər. O ki qaldı Fransa'da baş verənlərə bu gəncliyin problemidir. Mən buradan Fransa prezidenti cənab Macron'a müraciət edirəm ki, bəzən böyükləri də dinləmək lazımdır. Je pense que ce qui se passe, c'est un problème de jeunesse. Et moi, je m'adresserai très volontiers au président de la République, non pas au président de la République, mais à Monsieur Macron, en lui disant qu'il est quelquefois maintenant. Mən də yaşca böyük biri kimi bunu məsləhət görə bilərəm. Siz kiminsə evinə ilk dəfə ayaq bastıqda mətbəxin belə, yataq otağın bu cür olmalıdır deyə bilməzsiniz. Et les autres, et qu'à peine arrivé chez quelqu'un, vous lui dites, ah mais non, ce n'est pas ainsi que je verrai votre salle à manger, alors qu'il vous héberge, il vous nourrit, il vous donne le gîte et le couvert, et vous le critiquez.
Sizi qonaq edən şəxsi tənqid edə bilməzsiniz. Amma siz Afrikada tələbələrin qarşısında çıxış edərkən bir ölkənin prezidentinə deyirsiniz ki, kondisioner işləmir, gedin düzəldin. Eynən də Parisdə olan Afrikalılarla. Bu cür davranmaq olmaz. Le réparer. Mais a-t-on déjà vu ça? Est-ce que vous verriez quelqu'un qui arrive à l'Élysée en disant bon, bien qu'autour de Paris, il y a des papiers gras, etc. Pourquoi vous ne faites pas nettoyer ça? Ça ne se fait pas, ça. Moi, je le dis très, très fortement, ça ne se fait pas. Donc, ça, c'est un problème de forme. Mais je pense sur lequel nous sommes. Ils disent toujours que nous sommes un pays. Dirler ki biz demokratik ülkeyiz. Ça, c'est pour les autres. L'exprimer sans problème. Oui, mais il faut commencer par faire. Bu başqaları üçündür. Başqasına tövsiyə etdiyini sənə dedikdə necə olur? Kriol dilində bir atalar sözü var. Özünə rəva bilmədiyini özgəyə rəva bilmə. Ne peut pas convenir aux autres. Alors bien entendu, je ne réfute pas le problème, le Mən digər məşhur məsələni də xatırlatmaya bilmərəm. Romadakı kimi yaşamaq lazımdır. Heç nə ümumi deyil. Mən De Gaulle tərəfdarı olmasam da bilirəm ki, o məsələnin mahiyyətini anlayırdı. O deyirdi ki, 365 pendir növü olan ölkəni necə idarə etmək olar? De Gaulle disait comment peut-on diriger un pays qui a plus de 365 Hamının eyni cür olmasını istəyirlər. Bu alınmır və alınmayacaq. Bəli, dəyişiklik olmalıdır. Fransa belə davam edə bilməz. Je pense qu'il va falloir qu'il change de braquet et qu'il comprenne que la France n'est pas ainsi faite. Voilà, c'est déjà mon premier propos. Mən ASTV-nin jurnalisti olaraq 8 il Fransada yaşamışam. Orada qara dərili və müsəlmanlardan hər dəfə islamofobiya ilə bağlı şikayətlər eşitmişəm. Bu ifadəyə görə üzr istəyirəm. Orada qara dərili əhaliyə nifrət var. Dizek ki, ici en France, il y a un gros problème qui s'appelle islamophobie. Donc, excusez-moi pour cette expression négrophobie. Hətta Fransa vətəndaşı olan qara dəlilər üçün də bu bir ciddi problemdir. Grand problem des gens, même les citoyens de la France de la République française. Fransa Respublikası vətəndaşları belə bir problemlə yaşayırlar. Onların fikrini bölüşürsüz mü? Habite dans ce pays avec tel problème. Est-ce que vous êtes d'accord avec ces gens, monsieur? Alors, il y a deux choses. J'ai eu l'occasion une fois de dire İki məsələ var. Bir dəfə Avropa Parlamentində danışmaq imkanım oldu və dedim ki, mən Fransaya Sarkozidən əvvəl gəlmişəm. Bu iştirakçıları şoka saldı. Mən Afrika əsilliyəm. Bizim 6 nəslimizi Afrikadan Fransa koloniyalarına daşıdılar və bizim rəyimizi soruşmadılar. On fait la France comme ils ont fait la richesse de l'Angleterre et des empires coloniaux. Je suis afrodescendant, je suis descendant. Bizim kimi digər xalqlar da deportasiyaya məruz qaldılar. Söhbət 1 milyonun deyil, milyonların deportasiyasından gedir. Riyazi hesablama aparmadan deməliyəm ki, köçürülmə hər bir halda istirab gətirir. Burada mədəniyyətin və s. məsələlərin dəyişməsindən də söhbət gedir. Et ce n'est pas 1 million seulement comme d'autres. Mais c'est la somme. Alors nous n'allons pas faire des calculs comptable. Bon, mais le fait est que quand vous êtes déporté, c'est une souffrance, c'est une frustration et c'est un changement de culture qu'on vous impose, etc. Donc, une image, il s'agit de quelle image? Un exemple. Bir təsvirdən söhbət gedir dediniz. Konkret nədən? Polis Əl-Cəzair əsilli 17 yaşlı gənc öldürür. Oui. Il s'agit de du jeune 17 ans origine algérienne, je pense. Oui. Oui. Hier le président d'Azerbaïdjan monsieur Ilham Aliyev il a aussi parlé. Ötən gün Azərbaycan prezidenti də bu insidentdən danışdı. Bu hadisə Parisin Fransa xalqına münasibətinin göstəricisi deyilmi? Bu comment la police française a l'attitude aux gens aux citoyens français avec telle origine, c'est-à-dire l'origine musulmane, l'origine Parisin davranışı cəmiyyətdə problem yaratmır. Axı Fransa özünün azadlıq, bərabərlik, qardaşlıq prinsipini dünyaya nümunə kimi təqdim edir. Parce que ces sociétés normalement comment on peut dire doit être un exemple pour les autres. Parce que toujours les valeurs françaises, je parle par exemple les valeurs de la fraternité, de la liberté, l'égalité, n'est-ce pas?
on a montré dans le monde entier comme un exemple. Pays des droits de l'homme, la France devrait justement être exemplaire. Maintenant, la réalité est tout autre. İnsan hüquqları ölkəsi əslində özü nümunə olmalıdır. Lakin reallıq başqadır. Məni yolda iki dəfə iti döyən kimi döyüblər. Halbuki bugün iti vuranı həbsə göndərirlər. Aujourd'hui, frapper un chien, vous allez en prison. Bien, le dernier en date qui m'a frappé, je ne connaissais ni Dave ni d'Adam, ce type. Bu yaxınlarda tarixini unutmuşam. Bankdan çıxanda məni yerə yıxıb təpiklədilər. Heç kim yaxın durmadı. Eyni şey 15 ildə əvvəl başıma gəlib. Polis məsələsinə gəlincə, quelqu'un qui me pousse et puis qui me traite de tous les noms et cetera, je me retrouve par terre. Personne n'a bouché, le type m'a roué de coups de pied et avant ça se passe 15 ans avant la même chose. Alors pour revenir à la question de la police. Bon, je pense que quand vous dites bu gənci başqa cür dayandırmaq mümkün deyildi. Il fallait le tuer. Mais je dis pour ça qu'il est əlbəttə ki mümkün idi. Başqasına məsləhət verməyə gəlincə, məsələn, Britaniyada cinayət törədildikdə heç nə demədən. Il y a des caméras. On ne vous dit rien, on ne va quand même pas mettre en danger la vie de ceux qui sont autour. Bien, on vous laisse filer et puis un mois, deux mois après. Başqalarının həyatını təhlükəyə atmadan kameralara baxış keçirilir. İzlənilir və hadisəni törədən 1-2 ay sonra səssizcə saxlanılır. Heç bir ajiotaj da olmur. Aksiyalarda hamı Macron diktator deyə qışqırırdı. Alors là-dessus les mots ont une signification, mais je crois que quand les gens Hər sözün öz mənası var və hesab edirəm ki, insanlar qəzəbli olarkən dedikləri sözün mənasına çox da diqqət yetirmirlər. Alors après, il y a toujours ceux qui disent bon, vous savez, mes mots ont dépassé ma pensée. Néanmoins, il n'y a pas de fumée sans feu. Si on est arrivé là, c'est qu'il y a un problème de fond. Lakin od olmasa tüstü çıxmaz. Vəziyyət bu həddə gəlib çıxıbsa deməli bir səbəb var. Prezident bu gün ağıllı insanları bir yerə yığıb məsləhətləşməlidir. Söhbət tabelik münasibəti olan, bəli cənab prezident deyən yox, müstəqil qərar verən, tabelilik münasibəti olmayan, təltif axtarmayan şəxslərdən gedir. Mais qu'il y ait un groupe de gens qui sont totalement indépendants, qui ont la parole libre. Et non pas des gens qui sont sous influence qui recherchent des médailles ou Sizi Azərbaycan xalqını təbrik edirəm ki biz burada söz azadlığına şahid olduq. Avropada bu gün bir çox proses baş verir. Mənim əvvəlcə bunlarla bağlı danışmaq imkanım olmayıb. Et qui nous permet d'avoir cette parole libre. Il est certain que un certain nombre d'événements se passent aujourd'hui en Europe. J'avais promis de ne pas parler de ces événements. Mais une autre question, monsieur. Oui, je vous en prie. Hier, pendant son discours, le président d'Azerbaïdjan, monsieur Ilham Aliyev, il a souligné... Başka bir sual. Dünən Azərbaycan prezidenti İlham Əliyev çox vacib bir fikir səsləndirdi. O bildirdi ki, Fransa soyqırımına məruz qoyduğu xalqlardan üzr istəməlidir. Siz Azərbaycan prezidentinin fikirlərini bölüşürsünüzmü? Donc des génocides contre ces peuples. Est-ce que vous êtes d'accord avec le président d'Azerbaïdjan? Alors le président, son excellence, nous donne une opportunité d'aller plus loin. C'est-à-dire parce que nous avons observé que pour certains, Əlahəzrət prezident bizə kifayət qədər irəli getməyə imkan verdi. Söhbət təzminata gəldikdə heç bir hərəkət olmur. Bu günlərdə Niderland da çox təsirli ifadələrlə üzr istədi. Lakin sıra əli cibə salmağa gəldikdə hər şey dəyişir. Je ne sais quoi des excuses les plus plates qui ont été faites, mais quand il s'agit de mettre la main au portefeuille ou encore à la poche, tous ces gens ont des oursins dans la poche, ils n'arrivent pas à mettre la main sur le portefeuille pour des Heç kəs kisəsinin ağzını açmaq istəmir. Bu gün müstəmləkə zülmündən əziyyət çəkənlərin nəsilləri itirilən 12 milyon qızıl frankı geri alaraq banka qoysalar, sərmayə yatırsalar, bunu müstəmləkəçiliyin ləğvi hesab etmək olar. On perçu, je prends le cas de la Martinique, 12 millions francs or et qui avec cet argent ont investi, ont mis des banques et aujourd'hui mes petits-enfants s'ils voudraient
avoir un prêt, on leur demande la généalogie de leur arrière-grand-père, etc. pour une garantie, quelle garantie ils peuvent... Zülme məruz qalmış nəsillərə kompensasiya verilməlidir. Bax, məsələyə buradan başlamaq lazımdır. Belə olan halda ədalət bərqərar olar. Bu, dekolonizasiyanın ayrılmaz hissəsi, ilk mərhələsi olmalıdır. Biz hamıya eyni gözlə baxırıq. Bakıdakı qonaqlar arasında Avropadakı Haiti diasporasının da nümayəndələri vardı. Pourquoi? Ici avec nous dans la délégation, l'un de nos membres représente la diaspora haïtienne en Europe. Bon. Haiti uzun müddətdir müstəqildir. Bunu nəyin bahasına əldə edib? Ölkə borc içində boğulur. Buna görə də biz reparasiya məsələsini hər zaman önə çəkirik. Üzrü hamı istəyə bilər, lakin bu kifayət etmir. Une dette simplement parce que Haïti avait été bon on passe sur les détails, ce n'est quand même pas normal. Donc c'est crucial cette question de réparation et nous mettons ça en avant en disant que les excuses, tout le monde peut s'excuser, I'm sorry, mais ce n'est pas suffisant. C'est loin d'être suffisant et on préfère c'est une question cruciale. Parce que ce qui se passe, c'est que on a vu dans des pays, tout le monde. Bu ciddi məsələdir. Bəzi ölkələr bizimle uzun illər davam edən əməkdaşlığa son qoyurlar. Le partenariat que nous avions avec vous depuis des années, est terminé. Bu, oğurlanmış torpaq siyasətidir. Hər şey oğurlanıb, daşınıb, yandırılıb, tükənib və buna görə də bizimlə əməkdaşlığa son qoyurlar. Vous voulez qu'on parte? Eh bien, on part. Mais on ne vous laissera pas notre matériel, on ne vous laissera pas nos entreprises, vous ne saurez pas faire fonctionner. A Paris, il y a müstəqillik uğrunda vuruşan Əlcəzairlilərin sümükləri Parisdəki muzeylərdən birində saxlanılır. Bu, Fransa üçün ayıb deyilmi? 21-ci əsrdə belə şeyləri saxlamaq. C'est pas une timitude pour la France, n'est-ce pas? Alors, 21e siècle. Mən fransız olsam, bundan utanardım. Bu insanlar öz vətənlərində yaşayırdılar. Fransa gəldi və onları məhv etdi. Sümüklərini gətirərək belə bir muzey qurdu. Si j'étais un français, hein. Alors là-dessus, je ne voudrais pas non plus jeter l'anathème. C'est humain, c'est je ne vais pas jeter non plus la humaine, c'est l'ombo. Merci, on va continuer avec vous aussi. Monsieur, təşəkkür edirəm. Sizinlə birazdan davam edəcəm. Cənab Valitan, Fransa prezidenti bugün özünü başqa ölkələrdə milli azlıqların müdafiəçisi kimi göstərir. Məsələn, o Qarabağda yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarının yanında olacağını bildirir. Bildiyimiz kimi, Azərbaycanın Qarabağ bölgəsi qonşu Ermənistan tərəfindən 30 il ərzində işğal olmuşdur. Bu müddətdə azərbaycanlılar soyqırımına, qırğınlara məruz qalsalar da, Fransa rəhbərliyi susqunluğunu qorudu. Qarabağ azad edildikdən sonra Fransa prezidenti cənab Macron orada yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarının hüquqları barədə danışır. Lakin ölkəmizin rəhbərliyi bildirib ki, erməni əsilli vətəndaşlarının zəmanəti Azərbaycan konstitusiyasıdır. La France et ses présidents, ils ont été silencieux. Alors après la libération de notre territoire propre, maintenant en qualité du président de la France, monsieur Macron parle sur le droit des Arméniennes, des citoyens d'Azerbaïdjan. En plus, notre pays toujours et son leader toujours dit, souligne que la garantie des droits de ces gens d'origine arménienne, c'est la constitution d'Azerbaïdjan. Buna baxmayaraq, Fransa və onun rəhbərliyi bizim ölkəyə təsir etməyə çalışır. Azərbaycan jurnalisti kimi